Pres sistemi dövrümüzün ən etibarlı sistemlərdəndir. Plastik borularda insan faktoru çoxdur. Orada borunu həddindən artıq qızdırmaq və keçidi daraltmaq mümkündür. Burada isə yox. Pres sistemlərinin montajı da çox rahatdır. Gəlin göstərim, özünüz də əmin olun. Pres sistemlərində insan faktoru minimumdur. Borunu sadəcə kəsirsiniz. Yeri gəlmişkən, kontermin borularında 25 diametrinə qədər kalibrovkaya ehtiyac yoxdur. Fittingi boruya keçirdirsiniz. Borunu fittingə keçirəndə sadəcə borunu pəncərədən görməlisiniz. Bu o deməkdir ki, boru preslənməyə hazırdır. İndi presləmə əməliyyatını icra edirik. Kanterm bu birləşməyə 30 il zəmanət verir. Kantermin fittinglərində Leak Before Press texnologiyası mövcuddur. Bu texnologiya preslənməmiş fittingin ən aşağı təzyiqdə sızmasını təmin edir və bu da preslənməmiş sahələri tez aşkar etməyinə kömək edir. Bu qədər sadə və etibarlı montaj.